Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Sərxan kiçik oğlum idi. 4-cü sinifə qədər Ağbulaq kənd orta məktəbində oxuyub. Daha sonra gedib Sumqayıtda qızıl medalla bitirmişdi. Olimpiadalarda iştirak etmişdi, qalib olmuşdu. Bu sözleri Baku TV'ye açıklamasında Bakıda dəm qazından boğularaq ölən Əli və Sərxan Həsənov qardaşlarının atası deyib. Asif Həsənovun sözlərinə görə oğlu Sərxan Amerika'da olimpiadaya hazırlaşırdı. Atası deyir ki, Əli 3 ay idi, ailə həyatı qurmuşdu.